Evin açarını unudan adam qapıda qalır və çarəsiz şəkildə evə girməyin yollarını düşünür. Qapını açmaq üçün çilingər çağırmağı düşünərkən köməyinə pişik gəlir. Evdə bağlı qapı arxasında qalan pişik sahibinin dadına çatır. Ev heyvanına səslənən şəxs özü də gözlədiyi nəticəni maraqla telefonuna çəkir. Pişik ağıllı davranıb qapını açaraq sahibini içəri buraxır. Təbii ki, həmin şəxs pişiyinin bu hərəkətinə sevinir. Ancaq yad şəxslərə də qapını açacağından ehtiyat edir. Aslanım mənim be. Ya seni yerim. Yemin ediyorum seni yerim ben. Vallahi yerim seni. Ama bunu benden başkasına yapma, tamam mı? Tamam mı oğlum? Başkasına açma. Eve hırsız gelir kapıyı açarsın.